iPhone 18 Pro seriyasında innovasiyalar, yeniliklər gözləməyə dəyməz. Yəni yeniliklər məsələsi dayandırılır. Demək olar ki, eyni xüsusiyyətli bir smartfon olacaq. Yəni iPhone 17 Pro seriyası ilə eyni xüsusiyyətlərə malik bir smartfon olacaq. Yeniliklər ləğv edilir. iPhone 18 Pro Dynamic Island kəsiyini saxlayacaq. Bunu Çindən olan Digital Chat Station ləqəbli insider deyir. Əvvəllər Apple şirkətinin iPhone 18 Pro və Pro Max modellərində ekranın yuxarısındakı Dynamic Island kəsiyinin olmayacağına və Face ID-nin ekran altında yerləşdiriləcəyi iddia edilirdi. Lakin Digital Chat Station-a görə bu fikir sonda aradan qaldırıldı. Görünüş baxımından həm ön, həm arxa tərəfi iPhone 18 Pro və 18 Pro Max-larda iPhone 17 və 17 Pro Max-larla eyni olacaq. Yəni fərqlənməyəcək. Ekran altındakı Face ID-yə gəldikdə isə 2027-ci ilin payızında təqdim olunacaq iPhone seriyalarında bu debüt edəcək. iPhone 18 Pro modellərində əsas yeniliklər hansılar olacaq? Birincisi A20 prosesoruna əsaslanan performans artımı. İkincisi isə flaqman modellərində 5000 mAh-dan çox tutumlu batareya ilə təchiz olunmasıdır.